أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allah Adəmi, Nuhu, İbrahimin nəslini və İmranın nəslini seçib aləmlərdən üstün etdi. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Biz Nuhu öz xalqına elçi göndərdik. O dedi, Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Mən sizə üz verəcək böyük günün əzabından qorxuram. Xalqının zadəganları dedilər, Həqiqətən də biz səni açıq aydın azğınlıq içində görürük. Ey qövmüm, mən heç də azmamışam, lakin mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir elçiyəm. Mən Rəbbimin mənə vəhy etdiklərini sizə təbliğ edir və sizə öyüd nəsiyyət verirəm. Allahdan nazil olanlar sayəsində sizin bilmədiklərinizi bilirəm. Allahdan qorxub bəlkə mərhəmətə nail olasınız deyə sizi qorxutmaq üçün öz aranızdan olan bir kişinin vasitəsilə Rəbbinizin sizə öyüd nəsiyyət verməsinə heyrətmi edirsiniz? Kafirlər onu yalançı hesab etdilər. Biz onu və onunla birlikdə gəmidə olanları xilas etdik. Ayələrimizi yalan hesab edənləri isə suya qərq etdik. Doğrudan da onlar kör adamlar idilər. Yoxsa sizi qorxutmaq üçün öz aranızdan olan bir kişinin vasitəsilə Rəbbinizin sizə öyüd nəsiyyət verməsinə heyrətmi edirsiniz? Yadınıza salın ki, o sizi Nuh qövmündən sonra xələflər təyin etdi və sizi xilqətcə daha qüvvətli etdi. Allahın nemətlərini xatırlayın ki, bəlkə nicat tapasının. Məyər onlara özlərindən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, İbrahim qövmünün, Mədyən əhalisinin və alt üst edilmiş kəndin xəbərləri gəlib çatmayıbdırmı? Elçiləri onlara açıq aydın dəlillər gətirmişdilər. Allah onlara zülm etmədi, lakin onlar özləri özlərinə zülm edirdilər. Onlara Nuhun əhvalatını oxu. Bir zaman o, öz qövmünə demişdi, Ey qövmüm, əgər aranızda qalmağım və Allahın ayələrini xatırlatmağım sizə ağır gəlirsə, mən Allaha təvəkkül edirəm. Allaha qoşduğunuz şəriklərə birləşib sözü bir yerə qoyun, sonra da işinizi aşkarda görün. Bundan sonra mənə qarşı bacardığınızı edin və mənə möhlət verməyin. Onlar onu yalançı hesab etdilər. Biz də onu və onunla birlikdə gəmidə olanları xilas etdik. Onları yeryüzünə xələflər təyin etdik. Ayələrimizi yalan hesab edənləri isə suda batırdıq. Bir gör, qorxudulanların aqibəti necə oldu? Biz Nuhu öz xalqına elçi göndərdik. O dedi, Həqiqətən mən sizin üçün açıq aydın xəbərdar edən bir elçiyəm. Allahdan başqasına ibadət etməyin. Mən sizi yaxalayacaq məşəqqət gününün əzabından qorxuram. Onun qövmünün kafir zadəganları dedilər. Biz səni özümüz kimi sadəcə bir insan hesab edir və içimizdən ancaq düşüncəsiz olan ən rəzil adamların sənə qoşulduğunu görürük.
Həmçinin sizin bizdən üstün olduğunuzu da görmürük. Əksinə, biz sizi yalançı hesab edirik. Nuh dedi, ey qövmüm, bir deyin görək, əgər mən Rəbbimdən açıq aydın bir dəlilə istinad edirəmsə, o da öz tərəfindən mənə gözünüzə görünməyən bir mərhəmət bəxş edibsə, onda necə olsun? Yoxsa siz onu görmək istəməyib, kör qaldığınız bir halda biz sizi ona inanmağa məcbur mu edəcəyik? Ey qövmüm, mən buna görə sizdən var dövlət istəmirəm. Mənim mükafatım ancaq Allaha aiddir. Mən iman gətirənləri qovan deyiləm. Çünki onlar Rəbbi ilə qarşılaşacaqlar. Lakin mən sizin cahil adamlar olduğunuzu görürəm. Ey qövmüm, əgər onları qovsam, məni Allahdan kim qoruya bilər? Məyər düşünüb ibrət almırsınız? Mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən sizin xor baxdığınız kəslərə demirəm ki, Allah onlara əsla xeyir verməyəcəkdir. Onların canında nələr olduğunu Allah daha yaxşı bilir. Əks təqdirdə sözsüz ki, mən zalimlardan olardım. Onlar dedilər, ey Nuh, sən bizimlə mübahisə etdin və mübahisəmizi də çox uzatdın. Əgər doğru danışanlardansansa, bizə vəd etdiyin əzabı gətir. O dedi, onu istəsə ancaq Allah sizə gətirəcək və siz də ondan yaxa qurtara bilməyəcəksiniz. Nuh'a belə vəhy olundu. Qövmündən daha əvvəl iman gətirənlər istisna olmaqla artıq heç kəs iman gətirməyəcək. Elə isə onların etdikləri əməllərə görə kədərlənmə. Gözlərimizin önündə və vəhyimiz üzrə gəmini düzəld. Zalim olanlardan ötürü mənə müraciət etmə. Şübhəsiz ki, onlar suda batırılacaqlar. Nuh gəmini düzəldir, qövmünün zadəganları isə hər dəfə yanından keçdikcə onu ələ salırdılar. O isə deyirdi, əgər siz bizi ələ salırsınızsa, biz də sizi, siz bizi ələ saldığınız kimi ələ salacaq. Siz rüsva edici əzabın kimə gələcəyini və daimi əzabın kimə üz verəcəyini mütləq biləcəksiniz. Nəhayət əmrimiz gəldiyi və təndir qaynayıb daşdığı zaman biz Nuh'a dedik. Heyvanların hər növündən bir cüd, barələrində söz keçmiş kəslər istisna olmaqla öz ailəni və bir də iman gətirənləri gəmiyə mindir. Lakin onunla birlikdə az adam iman gətirmişdi. Nuh dedi, gəmiyə minin. Onun üzüb getməsi də, dayanması da Allahın adı ilədir. Şübhəsiz ki, Rəbbim bağışlayandır, rəhimlidir. Gəmi onları dağlar kimi dalğalar içərisində apardığı zaman, Nuh kənarda duran oğlunu səsləyib dedi, oğlum, bizimlə birlikdə gəmiyə min, kafirlərdən olma. O dedi, məni sudan qoruyacaq bir dağa sığınacağam. Nuh dedi, bugün Allahın rəhm etdiklərindən başqa heç kəs onun əmrindən qoruna bilməz. Sonda dalğa onları bir-birindən ayırdı və o, suda boğulanlardan oldu. Sonra deyildi, ey yer, suyunu ud. Ey göy, yağışını saxla. Su çəkildi, iş bitdi və gəmi Cudi dağı üzərində qərar tutdu. Sonra deyildi, məhv olsun zalim adamlar. Nuh Rəbbini çağırıb dedi, ey Rəbbim, axı oğlum da mənim ailəmdəndir.
sənin vədin şübhəsiz ki, haqdır. Sən hakimlərin ən hikmətlisisən. O dedi, ey Nuh, o sənin ailəndən deyildir. Doğrusu bu, pis bir işdir. Elə isə bilmədiyim bir şeyi məndən istəmə. Həqiqətən də mən sənə cahillərdən olmamağı tövsiyə edirəm. O dedi, ey Rəbbim, bilmədiyim bir şeyi səndən istəməkdən sənə sığınıram. Əgər məni bağışlamasan, mənə rəhm etməsən, ziyana uğrayanlardan olaram. Sonra deyildi, ey Nuh, sənə və səninlə birlikdə olan ümmətlərə bizim bəxş etdiyimiz əminamanlıq və bərəkətlərlə gəmidən in. Özlərinə bir müddət güzaran verəcəyimiz, sonra da öz tərəfimizdən ağrılı-acılı bir əzaba düçar edəcəyimiz ümmətlər də olacaqdır. Ey qövmüm, qoy mənimlə olan ixtilafınız Nuh qövmünün, yaxud Hud qövmünün, yaxud Salih qövmünün başına gələnlərin eynisini sizin də başınıza gətirməsin. Lut qövmü də sizdən uzaq deyildir. Sizdən əvvəlkilərin, Nuh qövmünün, Ad və Səmud tayfalarının, onlardan sonrakıların xəbərləri sizə gəlib çatmadımı? Bu haqda Allahdan başqa heç kəs heç nə bilmir. Elçiləri onlara açıq aydın dəlillər gətirdilər. Onlar isə əllərini ağızlarının üstünə qoyub dedilər, biz sizinlə göndərilənlərə inanmırıq və bizləri dəvət etdiyiniz tövhid barəsində şübhə doğuran şək içindəyik. Ey Nuhla birlikdə gəmidə daşıdıqlarımızın nəsli, Nuh doğrudan da bizə minnətdar olan bir qul idi. Biz Nuhdan sonra neçə-neçə nəsilləri məhv etdik. Rəbbinin qullarının günahlarını bilməsi və görməsi kifayətdir. Onlar Allahın nemət bəxş etdiyi peyğəmbərlərdən, Adəmin və Nuhla birlikdə gəmidə daşıdığımız kimsələrin nəslindən, İbrahimin və İsrailin nəslindən seçib, haqq yola yönətdiyimiz kimsələrdəndir. Onlar özlərinə mərhəmətli Allahın ayələri oxunduğu zaman səcdəyə qapanıb ağlayanlardır. Nuhu da yada sal. Daha öncə o dua etmişdi. Biz onun duasını qəbul etmiş, onu və onun ailəsini böyük qəm-qüssədən qurtarmışdıq. Əgər səni yalançı saysalar, bil ki, səndən əvvəl Nuhun xalqı da, Ad və Səmud tayfaları da elçiləri yalançı saymışdı. Həqiqətən biz Nuhu öz qövmünə elçi göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa heç bir məbudunuz yoxdur. Məyər qorxmursunuz? Qövmünün kafir zadəganları dedilər. O da sizin kimi sadəcə bir insandır. Sizə böyüklük etmək istəyir. Əgər Allah elçi göndərmək istəsəydi, mələklər göndərərdi. Biz bunu ulu babalarımızdan eşitməmişik. Bu ancaq cinli bir adamdır. Odur ki, ona münasibətdə bir müddət gözləyin. O dedi, ey Rəbbim, onların məni yalançı saymasına qarşı mənə kömək et. Biz ona vəhy etdik. Gözlərimiz önündə və vəhyimizlə gəmini düzəl. Əmrimiz gəldiyi və təndir qaynadığı zaman hər canlıdan bir cüt erkək və dişi əleyhinə hökm verilmiş kəslər istisna olmaqla öz ailəni gəmiyə mindir. Zalimlar barəsində mənə müraciət etmə, çünki onlar suya qərq olunacaqlar.
Sən yanında olanlarla birlikdə gəmiyə mindiyin zaman de, bizi zalim adamlardan xilas edən Allaha həmd olsun. Həmçinin de ki, ey Rəbbim, məni mübarək bir yerə çıxar, sən yer verənlərin ən yaxşısısan. Biz Nuh qövmünü elçiləri yalançı saydıqları zaman suda batırdıq və onları insanlar üçün bir ibrət etdik. Biz zalimlar üçün ağrılı-acılı bir əzab hazırlamışıq. Nuh tayfası da elçiləri yalançı saydı. O vaxt qardaşları Nuh onlara dedi, məyər qorxmursunuz? Həqiqətən mən sizin üçün etibar edilməli bir elçiyəm. Allahdan qorxun və mənə itaət edin. Mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq aləmlərin Rəbbinə aiddir. Allahdan qorxun və mənə itaət edin. Onlar dedilər, sənə ən rəzil adamlar tabe olduğu halda biz sənə inanarıqmı? Nuh dedi, mən onların nə etdiklərini bilmirəm. Onların haqqı hesabı yalnız Rəbbimə aiddir. Kaş başa düşəydiniz. Mən iman gətirənləri qovan deyiləm. Mən yalnız açıq-aşkar bir qorxudanam. Onlar dedilər, ey Nuh, əgər dəvətinə son qoymasan, mütləq daşqalaq ediləcəksən. Nuh dedi, ey Rəbbim, qövmüm məni yalançı hesab etdi. Mənimlə onların arasında qəti hökm ver. Məni və mənimlə birlikdə olan möminləri əzabdan qurtar. Biz onu və onunla birlikdə olanları yüklü gəmidə xilas etdik. Yerdə qalanları isə suya qərq etdik. Biz Nuhu öz qövmünə peyğəmbər göndərdik. O, 1000 ildən 50 il az bir müddət ərzində onların arasında qaldı. Tufan onları zülm etdikləri zaman yaxaladı. Biz onu və gəmidə olanları xilas edib, bu möcüzə ilə aləmlərə ibrət dərsi verdik. Biz onu və ailəsini böyük sıxıntıdan qurtardıq. Təkcə onun nəslini qoruyub saxladıq. Sonra gələnlər arasında onun üçün gözəl xatirə qoyduq. Aləmlər içərisində Nuh'a salam olsun. Onlardan əvvəl Nuh qövmü, Ad və dirəklər sahibi Firon da elçiləri yalançı saymışdılar. Onlardan əvvəl Nuhun xalqı və sonrakı əlbir dəstələr də elçiləri yalançı saydılar. Hər ümmət öz elçilərini yaxalamağa qəsd edirdi. Onlar həqiqətin yalan olduğunu sübuta yetirmək üçün batil sözlərlə mübahisə aparırdılar. Mən də onları yaxaladım. Bir görəydin mənim cəzam necə oldu. Nuhun qövmünə, Ad və Səmud tayfalarına və onlardan sonra gələnlərə bənzər bəlanın gəlməsindən qorxuram. Allah bəndələrə zülm olunmasını istəməz. Allah Nuh'a tövsiyə etdiyini, sənə vəhy etdiyimizi, İbrahimə, Musaya və İsaya tövsiyə etdiyimizi sizin üçün də dində qanun etdi. Dinə doğru düzgün etiqad edin və onda bölünüb firqə-firqə olmayın. Sənin dəvət etdiyin tövhid müşriklərə ağır gəldi. Allah istədiyi kəsi özü üçün seçər və ona üst tutanı özünə tərəf yönəldər. Onlardan əvvəl Nuh qövmü, Rəs əhli, Səmud tayfası elçiləri yalançı saydı. Daha əvvəl Nuh qövmünü məhv etdik. Çünki onlar fasik adamlar idilər.
Daha öncə Nuh qövmünü də məhv etdi. Çünki onlar daha zalım, daha azğın kimsələr idi. Onlardan əvvəl Nuh qövmü elçiləri yalançı hesab etmişdi. Onlar qulumuzu yalançı sayıb, o dəlidir dedilər və ona hədə qorxu gəldilər. Yeri yarıb bulaqlar qaynatdıq. Göydən tökülən və yerdən çıxan sular əzəldən yazılmış bir iş üçün bir-birinə qovuşdu. Biz onu taxtalardan pərçimlənib mismarlanmış gəmidə daşıdıq. İnkar edilmiş peyğəmbərə mükafat olaraq o gəmi gözlərimiz önündə üzüb gedirdi. Biz Nuhu və İbrahimi göndərdik. Peyğəmbərliyi və kitabı onların nəslinə nəsib etdik. Onların bir qismi doğru yoldadır, çoxu isə fasiklərdir. Allah kafirlərə Nuhun arvadı ilə Lutun arvadını misal çəkdi. Onlar bizim əməli salih qullarımızdan iki qulun nigahı altında idilər. Onlar ərlərinə xəyanət etdilər və bunlar onları Allahdan heç cür xilas edə bilmədilər. Onlara, girənlərlə birgə ikiniz də oda girin deyildi. Su aşıb daşdıqda, biz sizi üzən gəmidə daşıdıq. O dedi, ey qövmüm, şübhəsiz ki, mən sizi aydın bir tərzdə xəbərdar edənəm. Allaha ibadət edin, ondan qorxun və mənə itaət edin. Belə etsəniz, o sizin günahlarınızdan keçər və sizə müəyyən vaxta dək möhlət verər. Həqiqətən, Allahın müəyyən etdiyi vaxt gəlib çatdıqda əsla təxirə salınmaz. Kaş biləydiniz. O deyir, ey Rəbbim, mən xalqımı gecə də, gündüz də dəvət etdim. Amma dəvətim onların haqdan qaçmalarını daha da artırdı. Sən onları bağışlayasan deyə, mən hər dəfə onları imana dəvət etdikdə, onlar barmaqlarını qulaqlarına tıxıyır, paltarlarına bürünür, küfürlərində israr edir və ötkəm-ötkəm təkəbbürlənirdilər. Sonra mən onları aşkarcasına dəvət etdim. Sonra mən onlara həm uca səslə, həm də gizlicə bildirib dedim, Rəbbinizdən bağışlanmanızı diliyin. Həqiqətən O çox bağışlayandır. O, sizin üzərinizə bol-bol yağış göndərər, var dövlət və oğul uşaqla sizin imdadınıza çatar, sizin üçün bağlar salar və çaylar yaradar. Necə olub ki, siz Allahın böyüklüyünü layiqincə uca tutmursunuz? Axı O, sizi mərhələlərlə yaratdı. Məyər Allahın yeddi göyü təbəqə-təbəqə necə yaratdığını görmürsünüz? Ayı bir nur, günəşi də çıraq etmişdir. Allah sizi torpaqdan bir bitki kimi bitirmişdir. Sonra O sizi ora qaytaracaq və yenidən çıxardacaqdır. Allah yeri sizin üçün xalı təki döşədi. Belə etdi ki, orada geniş yollarla hərəkət edəsiniz. Nuh dedi, ey Rəbbim, onlar mənə asi oldular və var dövləti, övladı özünə zərərdən başqa bir şey artırmayan bir adama tabi oldular. Onlar mənə qarşı böyük bir hilə işlətdilər və özlərinə tabi olanlara dedilər, öz məbudlarınızı tərk etməyin, Vəddi, Subai, Yağusu, Yağugu və Nəsri tərk etməyin. Artıq onlar çoxlarını azdırmışlar. Sən də zalımlara azğınlıqdan başqa bir şey artırma. Onlar öz günahlarına görə suya qərq edildilər və oda atıldılar. Onlar özlərinə Allahdan savayı köməkçilər tapmadılar. Nuh dedi, ey Rəbbim,
Kafirlərdən yeryüzündə bir nəfəri belə sağ qoyma. Əgər sən onları sağ qoysan, onlar qullarını azdıracaq və yalnız günahkar, kafir övladlar doğub törədəcəklər. Ey Rəbbim, məni, valideynlərimi, evimə mömin kimi daxil olanları və bütün mömin kişi və qadınları bağışla, zülmkarların isə ancaq həlakını artır.